İki və daha çox şəxsiyyətin bir bədəndə birləşməsi. Çox qəribə səslənir əslində, amma bunu yaşayan şəxslər fərqli həyat sürürlər. Çünki onların bədənində bir şəxsiyyət deyil, bəzən 2 və daha artıq, hətta bəzən 6-7-yə qədər fərqli şəxsiyyətlər görülən bədənlər var. Burada həmin şəxslər, həmin şəxsiyyətlər, bir bədəndəki şəxsiyyətlər fərqli səs tonları, fərqli davranışlar, fərqli düşüncələr, fərqli emosiyalar və hətta fərqli vaxt düşüncəsi, yəni fərqli vaxt algısı olan şəxsiyyətlər olur. Məsələn, şəxsiyyətlərdən biri hələ də 1990-cı ildə yaşayır deyək ki. Ona görə hələ ki tarix 1990-cı ildir. Və yaxud da biri hal-hazırki dövrdə yaşayır. Digəri isə daha kiçikdir, daha uşaqdır. Bunlardan biri canidir məsələn, deyək ki. Onun elə düşüncələri var. Biri intihara meyillidir, intihar eləmək istəyir. Bu şəxslərdən biri uşaqdır. Uşaq kimi qayğıya ehtiyacı var və yaxud da uşaq kimi yumuşaq oyuncaqlarla oynayır və yaxud da digər insanlarla uşaq kimi danışmağa başlayır və yaxud da uşaq səsi çıxardır həqiqətən də. Və yaxud da bu şəxslərdə müəyyən yaddaş pozuntuları da olmağa başlayır ki, məsələn, şəxsiyyət dəyişdiyi zaman, deyək ki, uşaq şəxsiyyəti başladığı zaman böyük, yəni yeniyetmənin yaşadığı şeyləri xatırlamır. Çünki onun beynində o tarix yoxdur. Bu problem dissosiativ şəxsiyyət pozuntusu adlanır.